Azərbaycan Ermənistanı COP29 iqlim samitinə dəvət edib. The National nəşrinin məlumatına görə bunu prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev ikinci qlobal media forumunda xarici jurnalistlərə deyib. Hikmət Hacıyev bildirib ki, COP29-un prezidenti Muxtar Babayev Ermənistanın xarici işlər nazirinə dəvət məktubu göndərib. Prezidentin köməkçisi əlavə edib ki, hər iki ölkənin rəsmi diplomatik münasibətləri olmadığı halda bu məktubun göndərilməsi Azərbaycanın xoşməramlı və inklüziv yanaşmasının nümunəsidir. İndi Ermənistan hökumətinin qərar vermə vaxtıdır.